Azərbaycan muğam sənətinin ən görkəmli nümayəndələrindən biri də Xan Şuniskidir. Əsl adı İsfəndiyar olan böyük sənətkar 1901-ci ilin avqustun 20-sində Qarabağın məşhur tayfalarından olan Cavanşir sülaləsinə mənsub Arslan bəyin ailəsində dünyaya göz açıb. Xan Şuniski muğam sənətinin əvəzolunmaz və təkrarsız simalarından biridir. O, hələ gənc yaşlarında öz parlaq ifaçılıq sənətinə görə xalq tərəfindən Xan Şuniski adına layiq görülmüşdür. O, 1920-ci ildə Bakıya gəlmiş və öz fəaliyyətini burada davam etdirmişdir. Xan Şuniski uzun illər xanəndəlik təcrübəsi nəticəsində Azərbaycan milli musiqisini dərindən öyrənmək, ifa və təbliğ etmək yolunda görkəmli nailiyyətlər əldə etmişdir. O, el havalarının zəngin və mürəkkəb muğamatın mahir bilicisi idi. Xan Şuniski həmişə muğamların mahiyyətinə uyğun qəzəl və qoşmalar seçirdi. O, klasik şairlərimizdən Füzulinin, Vaqifin, Zakirin, Şirvaninin, Səməd Vurğunun əsərlərindən nümunələri parlaq şəkildə ifa edirdi. Xanın misilsiz səsi, ifaçılığı elm-sənət adamlarının, yazıcı və şairlərin diqqət mərkəzində olmuşdur. Xan Şuniski el sözlərinə, həmçinin şair və aşıqların şeirlərinə bir sıra mahnı və təsnifatlar qoşmuşdur. 1933-cü ildə bəstələdiyi Şuşanın dağları mahnısı dillər əzbəri olmuşdur. Bundan başqa bir sıra tanınmış şairlərin sözlərinə Məndən gen gəzmə, Məmməd Rahimin Ay gözəl, Gözəl yarım, Mirvari Dilbazinin Çiçəklərlə çəmənlərdə gəzərəm, eləcə də Ay qəşəng ceyran, Qəmərim, Ay qara qız, Dilbərim, Ay dilbər, Qızıl gül mahnılarını bəstələmişdir. Xan Şuniskiyə uzun illər səmərəli fəaliyyətinə görə Respublika Xalq Artisti Fəxri adı verilmişdir. Şərəf Nişan Ordeni və bir çox medallarla təltif edilmişdir. Xan Şuniskinin böyük sənəti bir çox ədib və şairlərin diqqət mərkəzində olmuşdur. Onlar xan haqqında ürək sözlərini demişdilər. Xan Şuniski Azərbaycan musiqi mədəniyyəti tarixində müstəsna xidməti olan musiqi xadimidir.